Məşhur stand-upçılar Gəncədə. Onlar alqışla qarşılandı. Hey, yavaş yavaş. Özünü itirməyə birinci dəfə də gəncədə. İzdiham yaşandı. Ən dəbli yumorun ən maraqlı gecəsi. Dədə, ala bunu. Durbanın başını bıraq, sən şalvarısın. Gəncəllər və onların favorit stand-upçıları. Sabah saat 23.15-də ATV-də. Kasıbın da qadasını alım, varrın da. Varrın da ət edilməz, sənə qurban.